İki il əvvəl bağlanan ANES-in vitse-prezidenti Mirşahin Ağayev yeni televiziya açır. Qafqaz infoya istinadən məlumata görə Mirşahin komandasını tam formalaşdırıb. Onların arasında ANES-in tanımış simaları Ləman Ələşrəf qızı başda olmaqla Azadə Balayeva, Afət Telman qızı da var. Kanal hələ ki internet üzərindən yayımlanacaq. Ötən həftədən sınaq çəkilişlərinə start verilən televiziyanın 10 günə ictimaiyyətə təqdim olunacağı bildirilir. Bütün televiziya fəaliyyətini ANES-in prezidenti Vahid Mustafayevlə bərabər həyata keçirən Mirşahinin yeni işində silahdaşı ilə birgə olub-olmaması barədə dəqiq məlumat yoxdur. İlkin məlumatlara görə layihə Mirşahinə məxsusdur. Məsələ ilə bağlı jurnalistin açıqlama almaq mümkün olmayıb. Röya İsrafilova, Dialog TV.